Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bakının erməni bolşevik birləşmələrinin işğalından azad olunmasının 103-cü il dönümü münasibətilə Şuşa şəhərində hərbi yürüyüş keçirilib. Hərbi qulluqçular orkestrin müşayiəti ilə yürüyüş ediblər. Qeyd edək ki, bugün Bakının erməni bolşevik birləşmələrinin işğalından azad olunmasının il dönümüdür. 1918-ci il sentyabrın 15-də Azərbaycan və Türkiyə əskərləri Bakını bolşevik daşnaq işğalından azad edərək Azərbaycan dövlətinin tarixinə şərəfli gün yazıblar. Bununla da müstəqilliyini təmin edən Azərbaycanda Ermənilərin və bolşeviklərin Bakı və ətraf rayonlardakı ağalığına son qoyulub. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin sədri Vüqar Əhmədov Prezident İlham Əliyevə rəhbərliyi etdiyi qurumun ağıllı şəbəkə konsepsiyası əsasında gördüyü işlər barədə məlumat verib. Sədr bu barədə dövlət başçısını Bakının Xəzər rayonunda yeni tikilmiş 110 kilovoltluq buzovna 1,5 stansiyasının açılışında məlumatlandırıb. O, qeyd edib ki, Şuşa şəhəri və Suqovuşan qəsəbəsinin elektrik təchizatının təmin edilməsində ilk dəfə müasir tipli, mühafizəli və izolyasiyalı kabel xətti paylayıcı şəbəkə modeli tətbiq olunub. Ümumilikdə, işğaldan azad edilmiş ərazilərin elektrik enerjisi ilə təchizatında innovativ texnologiyaların tətbiqi uğurla davam etdirilir. Belə ki, müasir tip, mühafizəli və izolyasiyalı kabel xətlərinin texniki iqtisadi səmərəliliyini artırmaq məqsədi yəni fiber optik kanalla təchiz edilmiş mühafizəli kabellərin tətbiqi nəzərdə tutulub. Bununla da həm elektrik enerjisi, həm də keyfiyyətli internet şəbəkəsinin ötürülməsi mümkündür. Beləliklə, ağıllı şəhər və ağıllı kənd layihələrinin həyata keçirilməsində mühüm əhəmiyyət kəsb edən yüksək sürətli internet şəbəkəsinin yaradılması üçün əlavə infrastrukturun qurulmasına ehtiyac qalmır və iqtisadi səmərəlilik göstəriciləri yüksəlir. Digər tərəfdən, hər bir abunəçinin bir kabel xətti ilə həm elektrik enerjisi, həm də dayanıqlı və yüksək sürətli optik kanalla internet və rabitə xətlərinə çıxışı olacaq. Azərbaycan polisi Gorus-Qafan avtomobil yolunda İrandan gələn iki yük maşınının sürücüsünü həbs edib. Bu barədə erməni kütləvi informasiya vasitələri məlumat yayıb. Məlumata görə, Azərbaycan polisi Xankəndiyə və İravana sement daşıyan iki İranlı sürücünü həbs edib. Məsələ ilə bağlı açıqlama verən Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zaidov bildirib ki, saxlanılan sürücülər qanunsuz yollarla Azərbaycan ərazisinə giriblər. Ermənistan ərazisindən yük daşımaq məqsədi ilə qanunsuz yollarla Azərbaycan ərazisinə keçən avtomobillər Daxili İşlər Nazirliyinin, Dövlət Gömrük Komitəsinin və Dövlət Sərhəd Xidmətinin əməkdaşları tərəfindən müəyyən edilərək saxlanılıblar. Həmin avtomobillərin sürücüləri barəsində Azərbaycan Respublikasının qanunlarına uyğun müvafiq tədbirlər görüləcək deyə Daxili İşlər Nazirliyindən bildirilib. Prezident Administrasiyasının keçmiş rəhbəri Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevin nəzarətində olan Bank BTB Açıq Səhmdar Cəmiyyəti məhkəməyə verilib. Mustafayev Elnur Akifoğlu adlı şəxs Bakı Kommersiya Məhkəməsində sözgedən bank barəsində iddia qaldırıb. Açıq mənbələrdə işin mahiyyəti barədə məlumat yoxdur. İddia hakim Fərruq Qasımovun icraatındadır. Bildirək ki, Bank BTB Açıq Səhmdar Cəmiyyətinin 3 səhmdarı var. Mehdiyeva Nigar İsmail qızı, Sadiq Rıza İsmail Loqlu və Mahmudova Tükəzban Ağa qızı. Nigar Mehdiyevanın Ramiz Mehdiyevin gəlini olduğu bildirilir. Bu barədə mediada dəfələrlə yazılıb və qarşı tərəf iddiaları təksib etməyib. Nigar Mehdiyeva həm də Bank BTB-nin digər səhmdarı Rıza Sadiqin bacısıdır. Məlumata görə onlar Nazirlər Kabinetinin Humanitar Məsələlər Şöbəsinin keçmiş müdiri İsmail Sadıqovun övladlarıdır. İsmail Sadıqov 2018-ci ildə tutduğu vəzifədən azad edilib. Ramiz Mehdiyevin gəlini olduğu bildirilən Nigar Mehdiyeva dijital media MMC-nin də təsisçilərindəndir. MMC 20 avqust 2008-ci il tarixdə dövlət qeydiyyatına alınıb. Milli Televiziya və Radio Şurasının 28 oktyabr 2008-ci il tarixli qərarı ilə Digital Media MMC-yə 105.5 tezliyində yayımlanmaq üçün radio yayımına xüsusi razılıq verilib. Şura qərarını Digital Media MMC-nin digər iddiaçılarla müqayisədə daha üstün yaradıcılıq imkanlarına, daha münasib maddi-texniki bazaya və peşəkar kadr potensialına malik olması ilə əsaslandırılıb. Bu şirkət Media FM radiosunun sahibidir.
Ermənistanın baş naziri Nikol Paşinyanın siyasəti ucbatından Ermənistan ordusunun itkisi 4 milyard dollar təşkil edib. Bunu Ermənistan Konstitusiya Məhkəməsi aparatının keçmiş rəhbəri Edgar Kazaryan deyib. O, 44 günlük müharibə zamanı erməni ordusunun zabit heyətinin 25%-nin məhv edildiyini bildirib. Heç kim buna görə heç bir məsuliyyət daşımayıb. Buna rəğmən, hökumət başçısının fəaliyyətinə insanlar haqq qazandırırlar. Ondan heç kim heç nə tələb etmir, deyə Kazaryan əlavə edib. 2020-ci ilin dekabrında Ermənistan Silahlı Qüvvələri Sovet Ermənistanının sərhədlərinə çəkilib. Bu addım yeni hərbi gərginlikdən qaçmaq üçün atılıb. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan Yoruz-Qafan avtomobil yolunun Azərbaycan ərazisindən keçən hissəsində İrana məxsus yük maşınlarının Azərbaycan polisi tərəfindən yoxlanılması ilə bağlı sualı cavablandırarkən deyib. Onun sözlərinə görə bununla da Sovetdən qalma inzibati sərhəd dövlət sərhədinə çevrilib. Yoruz-Qafan avtomobil yolu iki yerdə Ermənistan Respublikası və ya Sovet Ermənistanı ərazisindən çıxır. Məhz buna görə də məlum rayonlarda hamının bildiyi trafertlər və dayaq məntəqələri yaradılıb. Paşinyan əlavə edir ki, 2020-ci ilin dekabrında bu yoldan nəqliyyat vasitələrinin tranziti kimi istifadə edilməsinə dair razılıq əldə olunub. Razılaşmanın mətnində xarici ölkələrə məxsus yüklərin daşınması nəzərdə tutulmadığından ehtimal edirəm ki, bu şəraitdə Azərbaycan tərəfi həmin məqamdan istifadə edir deyə o vurguluyub. Türkiyə ordusu 4 PKK-çını məhv edib. İraqın şimalında terrorçuların mövqeyinə zərbə endirilib. Bu barədə Türkiyə Milli Müdafiə Nazirliyi Twitter hesabında məlumat paylaşıb. İraqın şimalındakı Metina bölgəsində keçirilən Pəncə Şimşək əməliyyatı nəticəsində 4 PKK terrorçusu atak helikopterlərimiz tərəfindən zərərsizləşdirilib deyə məlumatda bildirilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sentyabrın 6-sında Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə 20-23, gündüz 27-29 dərəcə, Bakıda gecə 20-22, gündüz 27-29 dərəcə isti olacaq. Atmosfer təzyiqi 755 mm civə sütunu, nisbi rütubət gecə 60-70, gündüz 40-45% təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi gündüz ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 17-22, gündüz 30-35 dərəcə isti. Dağlarda gecə 11-16, gündüz 17-22 dərəcə isti olacaq. Çaylarda sululuğun artacağı, bəzi dağ çaylarından qısa müddətli sel keçəcəyi ehtimal olunur. Tibbi meteoroloji proqnoza gəlincə, Abşeron yarımadasında meteoroloji amillərin zəif tərəddüdü gözlənilir ki, bu da meteo həssas insanlar üçün əsasən əlverişlidir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.